Ben narkozdan ayrılandı ameliyattan sonra. Bilmirdim, ayağımı itirmişim. Deyirdim ki, yəqin ki, bir saatdan sonra məni bırakacaklar. Həqiqətən ürəyim onların yanındaydı ki, qaydım. O döyüş yoldaşlarıma köməkliyimi göstərdim. And olsun Allaha, demək, 13 dənəsi özüm saydım. Mənim ətrafıma düşən bir dənə mənim. 13 dənədən sonra gözümdə görmədi toz oldu. Qulağımda eşitmədi. Birdən raket düşdü, bizdən neredeyse bir 8-9 metrlik qıraqda, yəni Bakıda daha çox, yəni mağazin damına düşdü. Onda çöldə də bir uşaq var idi, gəlin. Yəni o qaçdı, mən də çıxmaq istəyirdim, dala qaçdım, uşağı gördüm, götdüm. Füzuliyə düşən kimi İldar Əliyev parkında bizi vurdular. Ondan sonra çəkildi, yalnız qırağa çəkildi ki, nəsə olmasın, kəsələt olmasın. Onda da bizim hərbistlərin bir şikayətləri orada verildi. Orada 8 dənə əsir var. Biz onu bilmirdik. Mən məqamda bütün üşyələr, bütün maşını belə çöndər, belə yəni qəribə bir dəhşətli səhnə idi. Orada açıq ərazidə kim olsaydı, yəni onu tələf eləmiş olardı. Bizim hamımızın içində düşmənə qarşı nifrətçisi vardı, amma mənim bəlkə də daha çox idi. Niyə? Çünki mənim iki cavan əmimi ermənilər bizdən almışdılar. Yəni birinci savaşda. Birinci Qarabağ savaşında atam özü birinci Qarabağ qazisidir, ikinci qrup. Şumluğa gidip ben yaralandım, bir müddet sürdüler. Ondan sonra fetiş yer geldi, tibbi yardım yer geldi, yani ben iğne vurdu, kedici. Ondan sonra asker arkadaşlar beni taşımaya başladılar. Aksuluydu, bir səhv edildim. Ceyhunuydu, Azərbaycanlı yasama soyadı yardımına kaldı. Elə bir mənim indi hayatta kalmağım, Allah ümumiyyət seçilmiş hayatlarınızı rəhmət edersin. O da içində, mənim sağ kalmağım onun səbəbində oldu. O qismətdir, şəhidlikdir, ondan sonra ölümdə hər yer qismətdir. Mən də yəni dedim ki, burada oturacağıma gedib, yəni qardaşlarımıza, necə deyim, atalarımıza kömək eləmək daha da çox. Yəni. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 23 oktyabr 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Bugün əlamətlər günüdür, belə ki, Bakı vaxtı ilə səhər saat 8:36-da günəş Əqrəb burcuna daxil olacaq. Yəni tərəzi öz dövrünü bitirəcək və Əqrəb burcu başlayacaq. Əqrəb burcu haqqında ilk öncə onu deyim ki, Azərbaycan da Əqrəb burcu altındadır. Bildiyiniz kimi dəfələrlə həm yazılarımızda, həm çıxışlarımızda demişik. Yəni arzu eləyək ki, düşərli olsun. Əqrəb burcunun özünün dövri xarakterinə gəlincə bu barədə xüsusi çıxışlarımız olur, qeydlərimiz olur, fikirlərimiz olur və olacaq da baxa bilərsiniz və Əqrəb bürcündən olanlar üçün bu videonun altında Əqrəb bürcünün xarakteri ilə bağlı videonu təqdim edirəm. İlk şərh yerində istəsəniz baxa bilərsiniz və ən çox istəyərdim ki, razılaşıb razılaşmadığınız məqamları dilə gətirəsiniz və biz də gələcəkdə xarakter açılımını nəzərə alanda, yəni hazırlayanda onu nəzərə alaq və keçək proqnozlara görək astroloji göstəricilər nə deyir. 23 oktyabrdan gedir söhbət, Qoç bürcü. Ulduzların düzümü riskdən uzaq olmağı tövsiyə edir. Əks təqdirdə cəhdləriniz boşa çıxacaq. Nahar ərəfəsində isə perspektivli danışıqlarda iştirakınız gözlənir. Pul barədə də qənaətçil olun. Buğa bürcü. Ailə üzvlərinizlə bağlı yaranmış problemləri özünüzə dərd etməyin. Hər şeyi taleyin axarına buraxın. İndi sizə onlara qarşı mülayim mövqe nümayiş etdirmək lazımdır. Gün ərzində səhhətinizə də fikir verin. Əkizlər bürcü. Mənfi yüklü ayın bürcünüzdəki negativ mövqeyi fəaliyyət sahəsində uğurlarınıza mane olmayacaq. Yəni ay kimsə bürcündə olanda həmişə dediyimi deyim. İnsanın müqavimət gücü azalır, biraz enerjisi azalır. Amma bugün sizdə ola bilər az dərəcədə təsir edir deyə hansısa bir uğurlarınıza, işlərinizə mane olmayacaq. Amma yeni münasibət qurmaq, qlobal problemləri həll etmək, uzaq səfərə çıxmağa, yəni bu iş ayın sizin bürcdə olması mane ola bilər. Bir daha deyirəm, yeni münasibət qurmağa, qlobal problemlərin həllinə və səfərə çıxmağa mane ola bilər. Xərçəng bürcü. Əgər qəlbinizdə kiçicik bir iman ışığı varsa,
gün ərzində Allaha zid hərəkət etməyin. Əksinə, yaradandan tövbə və bağışlanma diliyin. Heç kimin qəlbinə dəyməyin. Saat 16-19 aralığı, yəni 4-dən 7-yə qədər olan ərəfə olduqca uğurludur. Şir bürcü. İş yoldaşlarınızla, qonşu və qovumlarınızla mülayim davranın. Hətta təqsirkar qarşı tərəf olsa da təmkin göstərib neytrallığınızı qorumağa çalışın. Yəni, Həzrət Peyğəmbərimiz salavatullah da deyirdi ki, əgər qarşı tərəf başa düşmürsə, hətta o münaqişə zamanı haqlı olsanız belə uzaqlaşın. Yəni, Allaha buraxın, uzaqlaşın, yəni başa düşmürsə. Müştərək fəaliyyətdə diqqətli olun. Qız bürcü. Təxminən saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər mübahisə və qalmaqallar gözlənildiyindən özünüzü qoruyun. Sonrakı müddətdə isə, yəni günorta saat 1-dən sonrakı müddətdə isə vəziyyət qismən sabitləşəcək. İşlə bağlı məsuliyyətinizi dərk edin. Tərəzi bürcü. Fəaliyyətlə bağlı yeni gedişlər etmək üçün imkan qazanacaqsınız. Bu yönümdə müttəfiqlərinizin köməyindən maksimum yararlanmağa çalışın. Bugün ziyarətə getmək, dua oxumaq sizə rahatlıq gətirəcək. Əqrəb bürcü. Artıq səhər girişdə dediyim kimi səhər saat Bakı vaxtı ilə 8:36-da sizin bürc başlayıb. Deməli, bundan sonra hamıdan enerjili, hamıdan güclü və şanslı olacaqsınız. Qalır analitik zəkanızı işə salmaq, ağılla hərəkət etmək. Konkret bugünün proqnozları da belədir. Əqrəb bürcü üçün göy qübbəsi daha çox şəxsi büdcənizdə artım olacağını vurğuluyor. Odur ki, bütün enerjinizi məhz deyilən istiqamətə yönəltməyə çalışın. Axşama yaxın aldanma ehtimalınız da var. Bir şey də deyim ki, girişə bəlkə də baxmayanlar var. İlk rəy yerində Əqrəb bürcünün xarakterinin təhlilini vermiş video. Elə ilk rəy yerində göy yazılan yerə vurun. Əgər bilməyənlər varsa, göy yerə vurun, xarakterinizin mahiyyətini, məğzini, çeşidlərini öyrənin və nə fikriniz olsa mütləq yazın. Mənfi fikriniz varsa, razılaşmadığınız məqamlar varsa onu yazın, razılaşdığınız varsa onu yazın. Biz də gələcəkdə təhlillər aparanda onları mütləq nəzər alaq. Oxatan bürcü. Bugün ilk növbədə sağlıq durumunuza diqqət yetirin. Astroloji göstəricilər daxili orqanlarınızda problemlərin baş qaldıracağını göstərir. Amma qarşısını ala biləcəyiniz vəziyyətdədir. İstəsəniz, yəni biraz diqqətli olsanız, qarşısını ala biləcəksiniz. Və gün ərzində bunların öhdəsindən gəlsəniz, səhhətlə bağlı qalan işləriniz necə deyərləri yaxşı kimi gedəcək. Oğlaq bürcü. O qədər də əlverişli ərəfə deyil. Nəzərdə tutduğunuz ciddi planları mümkün qədər təxirə salsanız yaxşıdır. Qarşılıqlı münasibətlərdə ehtiyatlı olmaq yaxşı olar. Sizə aidiyyatı olmayan məsələlərə müdaxilə etməyin. Su tökən bürcü. Əksər sahələrdə normal gündür. Göy qübbəsi müdafiənizdə durduğu üçün nəzərdə tutduğunuz işlər asan başa gələcək. Günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün şans qazanacaqsınız. Balıqlar bürcü. Ailə sevgi münasibətlərini qaydasına salmaq üçün gözəl fürsətdir. Öz doğruluğunuzu bəyan etmək istəyirsinizsə, bir anda vaxt itirməyin. Pul məsələlərində isə ehtiyatlı olun. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.